Salamlar. Bir fincan çay podcastında sizi yeniden hoş gördük. Bu dəfəki podcastımız son illərin biznes sahəsində böyük diqqət çəkən Cal Newport'un Deep Work, yəni tam diqqət kitabının xülasəsidir. Cal Newport Georgetown Universitetində paylaşmış alqoritmlər teoremi üzrə ixtisaslaşan dosentdir. Onun özünü inkişafa aid 6 kitabı vardır. Deep Work isə onun yazdığı sadəcə 5-ci kitabdır. Və bu kitab Amazon'un 2016-cı ilin ən yaxşı biznes kitabı olaraq seçilmişdir. Podcastımızda sizinlə kitabdan ən faydalı hesab elədiyimiz hissələri bölüşməklə yanaşı, öz fikirlərimizdə paylaşmağa çalışmışıq. Çayınızı süzün, gəlin birlikdə başlayaq. Nəzərinizə çatdırmaq istərdik ki, Bir Fincan Çay podcastına Ferrum Capital və City Finance-ın dəstəyi Milli Klubun səsləndirməsi ilə qulaq asırsınız. City Finance bank olmayan kredit təşkilatıdır və burada Lombard, Avtokredit, Nağdpul və biznes kreditlərindən rahatlıqla faydalanmaq mümkündür. Sosial media üzərindən hər üç təşkilatın məlumatlarını əldə edə bilərsiniz. Bizimlə səmim olun. Bu podcastda qulaq asacağınız müddətdə sizcə telefonunuza və ya kompüterinizə nə qədər bildirim, mesaj və ya e-mail gələcək? Cavablar yəqin ki, müxtəlifdir və bəzilərimizdə bu say həddindən artıq çoxdur. Burada cavab verməli olduğumuz əsas sual isə başqadır. Gələn bildirimlər sizin podcasta fokuslanmağınıza nə dərəcədə təsir göstərəcək? Çox güman ki, onlar sizin diqqətinizi yayındıracaq və danışılan detalların bəzilərini qaçıracaqsınız. Texnologiyanın bir zamanlar heç təsəvvür belə etməyəcəyimiz qədər inkişaf etdiyi bu dövrdə hər hansısa bir işə diqqətimizi yayındırmadan cəmləməyimiz demək olar ki, mümkünsüzləşir. Bu bacarığı geri qazanmağımız üçün yazıcının deep work olaraq adlandırdığı, bizimsə tam diqqət olaraq tərcümə etdiyimiz anlayışı təcrübədən keçirməliyik. Bəs bu nə deməkdir və biz buna necə nail ola bilərik deyə sual verirsiniz, düzdür? Podcastımızın irəliləyən dəqiqələrində Ağlınızda yaranan bu suallara cavab tapacaqsınız. Amma bu təcrübəyə indidən başlamaq istəyənlər, mobil telefonlarının və kompüterlərinin bildirişlərini söndürüb, daha sonra qulaq asmağa davam edə bilərlər. Bir neçə işi eyni anda görmək və diqqətin yayılması məhsuldarlığın ən böyük düşmənidir. İnsanların bir çoxu üçün eyni anda birdən artıq iş görmək, vaxtlarını dəyərli və məhsuldar xərcləməyin ən düzgün yoludur. Lakin bu məntiq tamamilə yanlışdır. Çünki eyni anda çoxlu tapşırığı yerinə yetirmək məhsuldarlıq demək deyil. Minnesota Universitetinin biznes professoru Sophie Lori apardığı təcrübə ilə bunun səbəbini izah edir. O bizə göstərir ki, A tapşırığından B tapşırığına keçid edərkən bizim fikrimiz ilk tapşırığın yanında qalır və bu da ikinci tapşırıqdakı performansımızı zədələyir. Təcrübədə iki qrup iştirak edir. Birinci qrup crossword yazarkən işlərini yarıda saxlayıb CV qiymətləndirməyə və qiymətləndirdikləri CV-lər əsasında xəyali olaraq işə insan qəbul etməyə göndərilir. İkinci qrupu isə işə qəbul prosesini crossword-u tamamladıqdan sonra həyata keçirir. Lori iştirakçıların ağlında crossword-dan neçə söz qaldığını yoxlamaq üçün iki tapşırığın ortasında kiçik bir test keçirir. Alınan nəticə isə belədir. Birinci qrup crossword-u yarıda qoyub, digər işə keçdiyi üçün bu qrupun iştirakçılarının ağlında daha çox söz ilişib qalmışdı. Buradan biz nə başa düşürük? Bizə aydın olur ki, Eyni anda bir neçə işi görmək məhsuldarlıq üçün heç də yaxşı deyil. Çünki bu halda fikirlərimizi toplamaq qeyri-mümkündür. Həmçinin, vaxtınızın bütün hissələrində texnologiyaya bağlı olmaq da sizin məhsuldarlığınızı azaldır. İş görərkən mail və sosial media lövhəsinin ekranınızda açıq qalması sizə zərərsiz görünə bilər. Amma ekranınızda 2 dəqiqədən bir yeni bildiriş görünməsi, hətta ona anında reaksiya göstərməsəniz belə, sizin fokuslanmağınıza maniə olur. Consulting şirkəti olan McKinsey'nin Amerikada apardığı araşdırmaya əsasən, bir işçi iş müddətinin 60%-ni onlayn platformalarda keçirir. Bu 60%-in yarısını maillər oxumaq və onları cavablandırmaq təşkil edir.
Bu araşdırmanın nəticəsinə baxmayaraq, işçilər daha çox işlədiklərini düşünürlər. Çünki bir neçə xırda iş görmək bizə sanki məşğul olduğumuzu düşündürür. Halbuki, bu işlər əslində əsas işimizə fokuslanmağımıza icazə vermir. Deep Work-a nail olmağın müxtəlif yolları var. Əsas odur, istəyiniz olsun. İndiyə qədər artıq Deep Work-a, yəni tam diqqətə nail olmağımıza mane olan şeylərdən bəzilərinin nə olduğunu öyrəndik. İndi əsas öyrənməli olduğumuz şey onların qarşısını almaqdır. Bunun üçün universal bir üsul olmasa belə, sizə faydalı ola biləcək bir neçə yol var. İlk yol, monastır sayağı yanaşma adlanır. Burada siz bir keşiş kimi diqqətinizi yayındıra biləcək hər şeydən uzaq qalmağa çalışırsınız. İkinci yol, vaxtınızın əsas hissəsini prioritetləriniz üçün ayırdığınız iki başlı yanaşma adlanır. Bu yanaşmada siz ikinci dərəcəli işlərinizi boş vaxtınız üçün saxlayırsınız. Üçüncüsü, ritmik yanaşmadır. Bu halda tam diqqətə nail olmaq üçün özünüzə vaxtlar qoyursunuz. Məsələn, 90 dəqiqə. Daha sonra məqsədinizin nə qədər hissəsini tamamladığınızı hesablayıb qeyd götürürsünüz. Sonuncu yol isə gününüzün bütün boş vaxtını tam diqqətə ayırmağınızı tövsiyə edən jurnalistik yanaşmadır. Burada siz Deep Work-ı araşdıraraq öyrənməyə və artıq həyatınızın bütün hissələrinə gətirməyə çalışırsınız. Hansı yol seçməyinizdən asılı olmayaraq, unutmayın ki, onlardan heç biri təsadüfi deyil, hər birinin öz üsulu var. Xüsusi bir üsulla, yəni metodla həyata keçirilməsi Deep Work-ü digər fokuslama metodlarından ayıran əsas funksiyadır. Biz adətən işlərimizi uzun müddət təxirə saldıqdan sonra məcburiyyətdən özümüzü hər şeydən məhrum edib o işlə məşğul oluruq. Deep Work isə sadəcə və sadəcə istəyərək nail oluna bilər və buna nail olmaq üçün öncədən beynimizi hazırlamalıyıq. Bu hazırlıq mərhələsinin ilk addımı öz ərazinizi təyin etmək ola bilər. Qapınıza narahat etməyin işarəsi asa və ya kitabxana kimi sakit bir məkana gedə bilərsiniz. Əgər açıq ofisdə işləyirsinizsə, səssiz bir yerə keçmək xüsusilə faydalı olacaq. Bunun nümunə olaraq, John Rowling'in son Harry Potter kitabını yazarkən səs-küylü evini tərk edib 5 ulduzlu oteldə qalmasını göstərə bilərik. Deep Work-a hazırlaşmağın növbəti bir yolu da özünüzə sərhədlər qoymaqdır. Məsələn, internet əlaqənizi kəsin və ya telefonunuzu söndürün. Və ən əsası, özünüzə uyğun gördüyünüz üsulu seçib bu təcrübənizi davamlı eləyin. Bədəninizi və özünüzü ehtiyacınız olan hər şeylə, idman, qida və təmiz hava ilə təmin eləyin. Əgər etməsəniz, tam diqqətə nail olmaq üçün zihni olaraq enerjiniz qalmayacaq. Diqqətini topla və texnologiyadan nizamlı istifadə et. Təəssüflər olsun ki, müasir dövrümüzdə beyinlərimiz davamlı olaraq nə iləsə məşğul olmağa alışdırılıb. Ətrafımıza nəzər salsaq, hər kəsin ekranlara kilidənib nə iləsə məşğul olduğunu görürük. Problem burasındadır ki, beyinlərimiz elə proqramlanıb ki, diqqətimiz çox tez yayınır. Bu, insanın təkamülünə əsaslanır. Ətrafda diqqətimizi yayındıran hadisə bizim üçün fürsət və ya təhlükə ola biləcəyi üçün beyin avtomatik olaraq buna cavab verir. Bu xüsusiyyətimiz bizə bir tapşırığa fokuslanmağa mane olur. Amma narahat olmayın. Düzgün edilən meditasiya sizə fokuslanmağa kömək edəcək. Meditasiya etmək üçün məhsuldar keçmədiyini düşündüyünüz vaxtlar seçin. Məsələn, itinizi gəzdirmək, duş qəbul etmək və s. Bu vaxt diqqətiniz dağılmadan, üstündə fikirləşməli olduğunuz bir problemi düşünməyə başlayın. İlk olaraq özünüzə problemin həll yoluna aparıb çıxara biləcək suallar verməyə başlayın. Dəqiq bir cavab tapdıqdan sonra bu məqsədə necə nail ola biləcəyinizi fikirləşin. Bu prosesə beyniniz üçün çətin idman məşqi kimi yanaşın. Bu məşq prosesini tamamladıqda artıq diqqətinizi toplaya bilməmək kimi bir probleminiz qalmayacaq. Tam diqqətə nail olmaq üçün girdiyiniz bu yolda sosial media və internet istifadənizi də nəzarət altına almağa çalışmalısınız. Məsələn, əgər Facebook-u dostlarınızla əlaqə saxlamaq üçün istifadə edirsinizsə,
çalışın bu vaxtı daha çox üzbəüz görüşlərə sərf edəsiniz. Əgər bunu etmək mümkün deyilsə, kiçik bir oyun oynayın. Bir ay sosial media hesabınızdan istifadə etməyin. Və bu ayın sonunda özünüzə sual verin. Sosial media ilə keçən ötən ay mənim üçün daha mı yaxşı olmuşdu? Hesablarımdan istifadə etmədiyim bu bir ayda heç kimsə mənimlə maraqlandı mı? Əgər iki sualın cavabı da yoxdursa, o zaman hesablarınızı öz yaxşılığınız üçün bağlayın. Amma əgər iki sualın cavabı da hədirsə, demək, sosial mediadan istifadə etmənizə dəyər. Enerji toplamağa vaxt ayıra bilmək üçün iş və boş vaxtlarınızın hər ikisini nizamlayın. İşdən evə qayıdanda bir çoxumuzun etmək istədiyi tək bir məşğuliyyət var. Heç nə etməmək. Buna görə də hamımız düşünürük ki, işdən başqa heç bir şey vaxtımız yoxdur. Amma boynumuza alaq ki, hər axşam eyni rutini təkrarlayırıq. Televizorda kanalları dəyişir, sosial media hesabına gəzişir, və ya kompüterin ekranına ilişib qalırıq. Və nəhayət, yatmaq vaxtı çatanda evə gəldiyimizdən daha yorğun bir tərzdə yatağa gedirik. Bəs bu situasiyadan necə yaxa qurtarmaq olar? Özünüzə günlük cədvəl hazırlayaraq, vaxtınızı necə keçirdiyiniz barədə daha aydın fikrə sahib ola bilərsiniz. Hər günün əvvəlində 30 dəqiqəlik bloklara ayırdığınız bir cədvəl qurun. Bu cədvələ həm işlə, həm də şəxsi vaxtınızla bağlı detalları, istirahət və yemək vaxtınızı əlavə edin. Təbii ki, gün ərzində hər şeyin cədvələ uyğun getməyəcəyi qaçılmaz bir faktdır. Amma bu hal baş verdikdə sadəcə cədvəlinizi yenidən təşkil edə bilərsiniz. Burada ideya sizi sərt bir rejimə salmaq yox, vaxtınızı necə keçirdiyinizdən xəbərdar olmağınıza kömək etməkdir. Bu da o deməkdir ki, iş sonrası vaxtınızı və həftə sonlarınızı da əvvəlcədən planlamaq sizə öz məqsədlərinizə nail olmaq yolunda yardımcı olacaq. Ona görə də işi işdə buraxın. İş vaxtından kənarda işlə məşğul olmayın. Bunu reallaşdırmaq üçün isə özünüzə iş saatları daxilində təyin etdiyiniz saatdan sonra e-maillara baxmamaq kimi limitlər qoymalısınız. Beləliklə, bütün işlərinizi iş saatları ərzində çatdıracaq və beyninizə istirahat üçün vaxt ayırmış olacaqsınız. Və son olaraq, istirahat vaxtlarınızı planlamaq sizə sosial media və internetdən başqa şeylərlə məşğul ola bilmə vaxtı yaradaraq, fiziki və zehni olaraq enerji toplamağınıza kömək edəcək. Bu, kitab oxumaq, idman etmək və ya sadəcə sevdiklərinizlə vaxt keçirtmək ola bilər. Bütün danışıqlarımızı yekunlaşdırmalı olsaq, belə deyə bilərik. Fikrimizi yayındıran şeylərlə dolu olan bu dünyada bir neçə işi eyni anda görmək istəyimiz məhsuldarlığımızı tamamilə məhv edir. Yaxşı xəbər budur ki, diqqətimizi yayındıran hadisələri və əşyaları aradan qaldırdıqda və sadəcə bir işə fokuslandıqda bu maneələri aşa bilirik. Son olaraq, sizə kiçik bir məsləhətimiz var. Növbəti dəfə özünüzü tamamilə tükənmiş hiss etdiyiniz bir gündə internet detoks edin. Özünüzə kiçik bir cədvəl quraraq, internetdən istifadə edə biləcəyiniz vaxtları yazın
və bu vaxtlar xaricində qətiyyən istifadə etməyin. Bu sizin məhsuldarlığınızı artıracaq. Çünki internetdən istifadə üçün limitli vaxtınız olması sizi vaxtı daha yaxşı dəyərləndirməyə məcbur edəcək. İnternetdə boş-boş vaxt keçirməkdən necə faydalı məlumatlar əldə etməyə keçid etməyiniz sizin özünüzdə şoka salacaq. Beləliklə, Ferrum Capital və City Finance-ın dəstəyi və Milli Klubun səsləndirməsi ilə 4-cü podcastımızın sonuna gəldik. Ümid edirik ki, podcastımızdan faydalı məlumatlar əldə edib, bunları şəxsi həyatınıza tətbiq edəcəksiniz. Yeni qoşulan dostlarımızı bundan öncəki podcastları da dinləməyə dəvət edirik. Sizdən gələn dəstək zəngləri, mail vərəklər bizi həvəsləndirir, yeni işlər görməyinizə motivasiya verir. Bir Fincan Çay podcastından dinləmək istədiyiniz kitabları şərh bölməsində bizimlə bölüşməyi unutmayın. Növbəti buraxılışlarda görüşənə dək.